Aziz və dəyərli izləyicilərimiz, biz bugün Beyləqan rayonu Kəbirli kəndindəyik. Öz canından qanından keçmiş şəhid qardaşımız Ərəstunun övladının kiçik toy xəbərini eşitdik. Məhz bu ailəyə gəldik. Gidək kiçik bəylə və onun yaxınları ilə tanış olaq. Allah cəmi şəhid ailələrimizin əzizlərinə xoş günlər nəsib eləsin. Allah bir də Azərbaycanımıza şəhid görsətməsin. Kərim Əvəli, Aytən Natasiyan. Şəhidimizin qayatası. Bəli, şəhidin qayatası. Bugün kiçik, nəvəm Hüseyinin kiçik toy məclisidir. Bu Hüseyin mənim nəvəmdir, şəhid evladıdır, mənim nəvəmdir. Atasının arzusuydu ki, bunu həyata keçsindir, qismət olmadı, o getdi. Vətən uğruna şəhid oldu, mən də o arzunu yerinə yetirdim. Bugün kiçik toy məclisini elədim, elə. Allah sizə ömür versin. Kiçik bəyin nənəsisiniz, ha? Bəli. Allah sizə də ömür versin. Bugün kiçik bəyiniz müsəlman oldu. Bəli. Bəli. Nənə kimi necə hissdir bu? Çox yaxşı, qəşəng. Kəş atası da sağ olaydı, atası öz iştirak eləyiydi. Allah ona qismət eləmədi. Şəhid oldu. Arzusu yerinə yetirdik. Amma arzuların yerinə yetirdik. Mənim adım Aytəçər. Həsənzadə Hüseyinəm. Bugün mənim kiçik toyum oldu. Mən nəkəl kimi, atam kimi qəhrəm olacam. Mənim atam Xocavənddə şəhid olub. Fəxr edirəm ki, atamla mən müsəlman oldum, onun ruhu şad oldu. Xədicə Ərəstunun xalasıyam. Şükür ki, bugün onun balası müsəlman oldu. Bacımın balasının ruhu şad olsun, Ərəstunun ruhu şad olsun. Böyüsün, böyük oğlan olsun, gün o gün olsun. Böyük toy olsun. Onun ruhu şad olsun. Çox gözəl, çox gözəl insanıdır. O elə bir yeganə bir oğuldur, gəlmişdi dünyaya. O vətəni ilə fəxr edirdi. O çox qürurluydu. Mən arzu edirəm ki, onun evladı da onun atası kimi qürurlu olsun. Elə atası kimi evlad olsun. Atasını, anasına elə özü kimi bir evlad olsun. O çox gözəl insanıydı. Mən bir xala kimi ondan çox razıyam. Mən Əliyev Sərvan, şəhid Ərəstun bizim yeznəmizdir. Allah ona rəhmət eləsin. Həqiqətən çox gözəl bir qardaş idi. İnşallah onun balası da özü kimi qəhrəman bir ləyaqətli bir oğlan olar. Arzusu bugün onu görmək idi. Bugün balasının toyuydu. Kiçik toyuydu, onu görmək istədi. O elə bir his keçirirdi ki, onun dəfələrlə mənə deyən, bir yerdə onu söhbət edəndə deyir ki, mən oğlumun kiçik toyunu görmək istəyirəm. İndi onun babası özünün onun arzu istəyini həqiqətən çox gözəl bir yerinə yetirdi. Bilirik ki, onun ruhu acaqdır, onu görür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ olun. Çox sağ olun.